Ermənistan silahlı qüvvələrinin modernləşdirilməsinə və orduda islahatların aparılmasına köməyi davam etdirməyə hazırıq. Bunu Rusiyanın müdafiə naziri Sergey Shoigu paytaxt Moskvada Ermənistanın yeni təyin olmuş müdafiə naziri Arşak Karapetyanla görüşü zamanı deyib. O bildirib ki, Rusiya Ermənistanla həm ikitərəfli, həm də kollektiv təhlükəsizlik müqaviləsi təşkilatı səviyyəsində qarşılıqlı fəaliyyətə əhəmiyyət verir. Ermənistanda Rusiya hərbi bazasının yerləşdiyini qeyd edən Shoigu əlavə edib. Ermənistan Cənubi Qafqazda təhlükəsizliyin təmin edilməsində Rusiyanın əsas müttəfiqi və tərəfdaşıdır. Biz bu bölgədə sabitliyin qorunmasında son dərəcə maraqlıyıq deyə o bildirib.